190 manat məbləğində birdəfəli ödəmənin alınması üçün qeydiyyatdan keçən şəxslərə müvafiq orqanlar tərəfindən cavab verilmə müddəti mümkün qədər qısaldılıb. Konkret.az xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Baba Hüseynov deyib. Onun sözlərinə görə, qeydiyyatdan keçənlərə 3 gün ərzində cavab verilir. Bu ya təyinat, ya da imtina cavabıdır. Bu barədə vətəndaşın mobil nömrəsinə SMS ilə məlumat verilir. Vətəndaş SMS-in gec gəlməsindən narahat olmasın. Əgər vətəndaş qeydiyyatdan keçən zaman orada mobil nömrə qeyd edibsə, ona təyinat olduğu halda vəsaitin hansı postdan götürülməsi barədə SMS gələcək. İmtina olunduqda da göndərilən SMS-də imtinanın səbəbi qeyd edilir. Baba Hüseynov əlavə edib ki, əvvəlki qaydalara əsasən işsiz kimi qeydiyyatdan keçdikdə şəxsə mütləq SMS göndərilirdi. İndi isə bu qayda gözlənilmir. Vətəndaşa yalnız ödəniş təyin edildikdə və ödənişdən imtina cavabı verildikdə ona mütləq şəkildə SMS göndərilir. Bir dəfəlik ödəmənin alınması üçün şəxsin işsiz statusu almasının vacib olduğunu deyən Baba Hüseynov qeyd edib ki, aparılan araşdırma zamanı işsiz statusu alan şəxsin özünün yaxud həyat yoldaşının hər hansı yardım, təqaüd, pensiya, sosial müavinət, kompensasiya aldığı, şəxsin aktiv əmək müqaviləsinin olduğu, şəxsin mülkiyyətində pay torpağının olduğu, silahlı qüvvələrdə xidmət keçdiyi aşkarlanarsa, ona bir dəfəlik vəsait verilmir. Baba Hüseynovun sözlərinə görə bu gün işsiz kimi qeydiyyatdan keçmək üçün vətəndaşlardan telefon nömrəsinin öz adına olması tələb edilmir. Hazırda bir dəfəlik ödəmənin alınması ilə bağlı onlayn müraciət edən vətəndaşlardan şəxsiyyət vəsiqəsinin PIN nömrəsi tələb olunur. Onlarla əks əlaqələrin yaradılması üçün 3 metoddan biri təklif edilir. Bunlar kimin adına olmasından asılı olmayaraq ya mobil nömrə, ya elektron post ünvanı, ya da şəhər telefonu və faktiki yaşayış ünvanlarıdır.